Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. Qurban olum, ay bana, sənə qurban olum. Niyə 25 yaşıqı belə çəkdirdin, ay bana, Allah məni öldürsün. Sənin niyə belə qurban olum, ay ölmədim. Yarsız yürüsün, ay bana. Gəlir yal yardım yeri qoyurdun, ay bana. Sənə qurban olum, ay bana. Ay seni gelen cezede, cezede. Ay bana, ay bana. Ana kurban sana, ay bana. Ay bana, ay bana, ay bana. Sinanın nasıl beni? Dur dayanabilirim, benim ben sensiz yaşayabilirim bana. Buradan ölsün, derler bana. وقيت الصلاة فانتشروا في الأرض فوابتغوا من فضل الله واذكروا الله كثيرا لعلكم تفلحون وإذا رأوا تجارة أو لهوا انفضوا إليها وتركوك قائما قل ما عند الله خير من اللهو ومن التجارة والله خير الرازقين صدق الله العلي العظيم وصدق وبلغ رسوله النبي الكريم ونحن على ذلك من الشاهدين والشاكرين والحمد لله رب العالمين.
بسم الله الرحمن الرحيم ما كان محمد صلى الله عليه وآله وسلم أبا أحد من رجالكم ولكن رسول الله وخاتم النبيين وكان الله بكل شيء عليما إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما اللهم صل على محمد وعلى الحمد لله رب العالمين إلهي آمين آمين يا رب العالمين اللهم نور قلوبنا بنور الإيمان اللهم نور قلوبنا بنور القرآن اللهم كفر عنا سيئاتنا بعزة القرآن اللهم اشف مرضانا بآيات القرآن اللهم سلم أحيانا بحرمة القرآن اللهم بلغ ثواب قد ما قرانه من كتابك الكريم وآياتك العظيمة هدية منا واصلة لك أول إلى أرواح الجميع الأنبياء والأولياء والشهداء وإلى الصالحين Allah ne kadar şimdi hakikaten bunu da bırakıyor. Şayet öyle olsun, ben bunu da bırakıyor. Allah rahmet eylesin. Allah hayırlı olsun, Allah razı olsun. Hürmetli prezidentimizin, Allah ömrünüzü dilesin ki, bu 44 günlük muharebede aile başkanlığından kimi demir yumruğunu göstersin, bu topraklar alındı. Şehitlerimizin kanı yerde kalmadı. Allah onların hepsine rahmet eylesin. Allah şöyle sağ olsun. Bu hem bizim evladımızın, bizde bu tedbire gidip onları komşarıp dediğimiz gibi. Allah rahmet eylesin. Allah rahmet eylesin. Görən balam necə deyir, mənsiz dözə bilir mi? Yenə əvvəlki kimi danışır mı, gülür mü? Bu bağımlı təbəssü, işıq saçır mı? Görən balam yanında yer hayır olmur. Balama gedən yola düzərdim göz çiçəklər. Analar elə bilir, gedənlər dönəcək. Şəhidlərimizin dua verəyiz, amma sonra tədbirimizi davam edin inşallah. Allahümme salli ala Muhammedin və al Muhammed. Allahümme quruhum və şuruhum və la utazi Muhammed. Şəhidimizin, şəhidlərimizin ruhları şad və beli fad. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Qulu vallahu ahad allahu semad. Lem yelid ve lem yulad ve lem yulad. Hamımız diye Allah rahmet eylesin. Allah rahmet eylesin. Başta beni ana dönebilmedim sana. Bir can borcum var. Şimədiyim dərdimi, kimlə ağlayım bala? Mən sənin yoxluğuna sinə dağlayım bala. Mənim tək yadigaram, heç görmədim boyunu. Öpərdim, oxşayardım qamətini, boyunu. Evim qaldı yersiz, qanadlarım qırıldı. Bu vaxtsız girişimə sinə bağrım yarıldı. Fərəh, əlim qırılsın, necə qıydım balama?
O ki nurdur, ışıqdır, mənim kasım dünyama. Həmin gün günəş öz istiliyini, mehribançılığını sanki Afət xanımın bətnindəki körpəyə öldürmüşdü. Mustafa evlər ailəsinə Tanrının əmanəti, gələcəyin igid əsgəri, anasının, atasının fəxri, oğul baba gəlmişdi. Bir ailənin xoşbəxtliyidir körpə. Puzzle-ları tamamlayan, ailəni ailə edən yeganə varlıqdır körpə. Əmisi mehman adı Rüfət olsun demişdi. Hər kəsin ürəyinə yatan bu ad, körpəyə verilmişdi. Uzun ömür, xoşbəxt günlər arzuladı. Xəbəri eşidən hər kəs. Həmin gün Zöhrab bəy ilk dəfə ata olurdu. Sevinci göyə yerə sığmırdı. Nə nəzirlər, nə şirinliklər paylamışdı bircə övladının dünyaya gəlişinə. İndi onun qayğıları daha da artmışdı. Afət ananın da sevinci yerə göyə sığmırdı. O bircə balasının xoş günlərini xəyal edib, hər gecə körpə balasının necə böyüməsini görürdü yuxularında. Həm kəhvidi, qürurudur, həm də bir ürəksizlisidir, bir yalqısıdır. Bu gün Rüfətin oxuduğu məktəbdəyik biz və bu gün Rüfətin müəllimləri, Rüfətin oxuduğu məktəbdə yetişən digər şagirdlərə Rüfətin dastanlarını danışaraq duydurlar. Rüfət kimi vətənpərvər gələcəyə, vətənimizə lazımlı əsl vətəndaşlar yetişdirirlər. Və Rüfətin xatirəsinə həsr olunmuş şeirlərdən birini də məhz Mihbarə müəllimə yazıb. Mən istəyərdim onun şeirini səsləndirim və daha sonra bəstəkar Arif Səlimova söz verək, Rüfətə həsr olunmuş şeirlərimdən birinə musiqi bəstələyib onun xatirəsinə və onu dinləyək. Bu şəhərdən küsmüşəm. Necə insafsız gir. Öz igid balasına gülşənləri qıymadı. Məzarlıqda yer verdi. Bu binadan küsmüşəm, işıqları sönükdür. Öz körpə balasına qapısını açmadı. Ehtibarı dönüşdür. Bu mənzildən küsmüşəm, balasının qoxusun küləklər paylayır. Dostunu, tanışını, toy düyün əvəzinə qara günə haylayır. Bu çınardan küsmüşəm, kölgəsini bu gözəl gənc oğlana qıymadı. Bu oğlan bu şəhərdən, bu binadan, mənzildən, bu ağacdan doymadı. Demək, taleyi budur, mərd igid doğlanın torpaq çalır laylasını. Bu torpağın uğrunda canım verən oğlanı. Bu torpağın uğrunda canım verən oğlanı. Buyursun Arif Səlimov. Hər vaxtınız xeyir olsun. Mən də İsmir xanımıza təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət etsin. Məkanları cənnət olsun. Çox dəyərli, hörmətli Allah verilməli var olun ki, düyün bir basit. Çox böyük, önəmli bir işdir. Çox böyük, önəmli bir vacib olan bir andı ki, biz hamımız o ananın, o atanın yanında olan. Mən də bir gənc bəstəkar kimi borç bildim ki, Rüfət qardaşımızın simasında bütün şəhidlərimizin günəvmə gəlsin və sizə təşəkkür edirəm İsmirə xan ki, mən isə atanın dilindən oğluna bir şey həsr etmişsiniz. Buyurun. Oğul
derdimi hiç kime? Yaman kövrəlim atam, göz yaşımla incime, incime her gün seher, gelirem mezarlığa, bir gram ətrin için, diz çökürem torpağa, oğlum deyə bilmirəm, mən derdimi hiç kime Allah, yaman kövrəlim atam, göz yaşımla incime, incime her gün seher. Gelirem mezarlığa bir gram ettirin için biz çökürem torpağa vay vay benim oğlum vay vay damla damla kalbimin taqatda yüzünür mezarına yan yana karanfiller düşünür bağışla beni oğlum uzak yanına aman değil bu torpağ aldı seni boynuna damla damla gelin Allah kağıtta üstünür mezarına yan yana gören filler düzülür bağışla ben oğlum uzak dur yanına aman değil bu torpağ seni aldı boynuna. Bilseydim ki canımı versem geri gelersen o bir çare anım göz yaşımı silersen bu canımı veremem yeter ki dön geriye aman verme oğlum bu yaşta aman ben nereye güzel sözlere göre İsmira Hanım'a teşekkür ediyorum ve ben fəxr edirəm ki Azərbaycanımızda İsmira Hanım siz kimi insanlar var. Bilirsiniz bir kitap özü bir tarixdir. Rüfət artık tarixdə kalacak. Ben bu musiqini dünən gecə yazdım ve inanın ki dünən çok parçalanır. Allah size səbir versin, Rüfət'in məkanını zəngiz. Rüfətin həyatından bəhs edəyəm. Pobes, daha sonra doğmalarının xatirələri yer alır. Sonra Rüfətin xatirələrinə həsr olunan şeirlər və ən sonda da yenə şəhidimizin xatirələrinə həsr olunan hekayələrlə kitab tamamlanır. Mən əminəm ki, ölkəmizdə, nəinki ölkəmizdə, onu da qeyd edeyim ki, Türkiyədə sağ olsun İbrahim Can qardaşlar bəy bu kitabda şəhidimizə həsr elədiyim çaş şeirinə musiqi bəstələyir. İranda
ədəbi körpüdə ərəb-fars dilində şeirlər nəşr olunub. Biz öz şəhidimizi yalnız öz ölkəmizdə deyil, bütün dünyada təbliğ edirik, tanıdırıq və tanımağa da borçluyuq, tanıtmağa da borçluyuq. Onların sayəsində biz bu gün ölkəmizdə nəfəs alıb yaşaya bilirik. Ruhun şad olsun şəhidim. Və bu gün 18 nömrəli məktəbin şagirdləri çıxış hazırlayıb. Məktəbin şagirdlərini dəvət edirəm, gəlsinlər öz şeirlərini dilə gətirsinlər və biz onları dinləyəcəyik. Şəhidlər gözəl yerdə, cənnətdə rahat yatır. Şəhidlər el obaya, yol göstərən mayaqdır. Şəhidlər zülmətlərə nur çiləyən çıraqdır. Vətəni üçün döyüşən igidlər, vətəni üçün döyüşən ömürlər, hər qarışda aşiqdir gönüllər, ürəyi torpaq üçün döyünənlər. Uğrunda olan varsa o vətəndir, hər vətən sevən əsgər qüdrətlidir. Şəhid olmaq tək şəhidə qismətdir. Vətən biləklə deyil, ürəklə. Al qanına boyamışam, anaların qəlbi yanar. Sənə döndər bu dünyana, ağla bulur, şəhidim var. Boynu küçük bacıların, sonu gəlmir acıların, qırmızıdır yağan qarın, ağla bulur, şəhidim var. Yarım qalıb arzuları, gözü yolda qalıb yarı, sən kirimə ağla barı, ağla bulur, şəhidim var. Günahsızdır axan qanı, müqəddəsdir onun canı, yaşayacaq adı sana, ağla bulur, şəhidim var. Gözü qanallar ağlar, sinəsi yara bağlar, siz də ağlayın dağlar. Duysun şəhid anası. Şəhidlər, qoparmayan şəhid olan yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm, sevinim ya ağlayım, adını tarixə yazan şəhidlər. Haqqı, haqq dərgahına qalxan şəhidlər. Ay ana, başını, saçını dərddən avartma, gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib yanma, alışma. Adını tarixə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlik adını ucuz tutmayın, öldülər sözünü dilə almayın. Onlar yaşayırlar, siz unutmayın. Adını tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Həyatda candan şirin deyin nə var? Şirin candan keçdi vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Vətənin köməyə ehtiyacında, yetdilər imdada dar ayağında. Vətənin köməyə ehtiyacında, yetdilər imdada dar ayağında. Qanların tökdülər torpaq uğrunda. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. 24 yaşda cavan bir oğlan, baxışı boylanır məzar daşında, atanın, ananın bir tək övladı, məzar daşlarına yazılıb adı. Vətən torpağını ürəkdən sevdi, düşməni məhv edib torpaq alanlar, aldığı torpaqda canı qoyanlar, günlərlə pusquda susuz qalanlar, yararaq pusqunu məhv etdi şəhidlər. Torpaq həsrəti ilə çoxu qocaldı, məhv edib düşməni Qarabağa aldı. Şəhidlik zirvəsinə onlar ucaldı. Ucaldı zirvəyə igid şəhidlər. Şirin-şirin yuxuna haram qoydular ana. Ən acı xəbəri ilə tez oyatdılar ana. Soğudu açan çiçəyin, parçalandı ürəyin. Sən oğul şəhid verdin, olmadılar köməyin. Nə danışdı, nə dindi, gözlərin silə döndü. Təkcə oğlun deyil ki, sənin də qəlbin öldü. Tüstüsüzdür o cavan, söndü yanan çırağın. Sən bir oğul böyütdün, bomboş qaldı bu can. Gəlmişəm görüşünə, yenə də qardaş. Ayaqlar olmadı sonuna da yoldaş. Qollarım qoynumda qurudu bardaş. Yadıma xırdaca günahım düşdü. Yanında boş yerə tamam düşdü. Gəlmişəm görüşünə, yenə də qardaş. Ayaqlar olmadı, sona dək yoldaş. Qollarım qoynumda, qurudu bardaş. Hazır məzarlar eyindən keçir. Yanına gələn yol çiyindən keçir. Gəlmişəm görüşünə, yenə də qardaş. Ayaqlar olmadı, sona dək yoldaş. Qollarım qoynumda, qurudu bardaş. Səngər, ortaq məzarlar bizi gözləyir. Qardaş, ana torpaq bizi gözləyir. Şəhidlər qoymadı etsin bu bayraq.
hər dalğası bir şəhidin ruhudur. Vətən iman yerin, vətən inancın, bu vətən savaşı xalqın ruhudur. Şuşa baş tacımız, sizsə Şuşanın tacını bəzəyən qızıl zərsiniz. 2783 şəhid bu xalqın dilində ta əzbərsiniz. 2783 şəhid. Hər vətənsəvər əsgər qüdrətlidir. Şəhid olmaq tək şəhidin qismətidir. Vətən biləklə deyil, ürəklədir. Deyirəm ki, ay bala, kaş ki, toyun olaydı. Səndən bizə yadlar, köklərin olaydı. Gözləri sənin kimi, şirin kimi baxaydı. Hərdən də ata, hərdən də ata deyil, o da çox darxaydı. Təşəkkür edirik hər birinizə. Çox sağ olun. Və burada bir balaca Gülay balamız var. Biz Gülay'ın şeirini eşidək. Gülay, buyur. Ağlama şəhid anası. İstəməzdi rüfətin gözlərindən yaş düşə. İstəməzdi yaşlanan gözlərində işə. Bircə təbəssümlə dəyişərdi dünyanı. Sən sevinəsən deyə qaytarardı zamanı. Oğlunun həsrəti ilə alışmasın ürəyin. Bilirəm, rüfətinin dünyada tək gərəyin. Bircə düşün rüfətin, istəməzdi inciyib üzləsən sən gəti. Ağlama şəhid anası, şəhidlər ölmür axı. Düşmənlər çəkdi bizə bu qədər böyük dağı. Ürəyin var olsun, təşəkkür edirik sənə. Gələcəyin parlaq olsun inşallah. Bir qorq yoldaşlarım. Sonra da təsadüfən xidmətdə bir yerə olmuşuq. Yəni bir yerdə hər bir xidmət keçmişik. Bu gün Rüfətin cənnətdəki ilk adımıdır. Yəni o məqama çatmaq, o mərtəbəyə yüksəlmək heç kimə qismət olmadı. Xidmətdə olanlar yəni bilir də, biz ora döyüş oldu ya olmadı, qorxmadan, çəkinmədən, yəni şəhid olmağa hər birimiz hazır olur. O şəhidlik zirvəsində hər adama qismət olmur, hər əsgərə qismət olmur. Hər zabitə qismət olunur, xət qardaşıma qismət olunur. Bir daha valideynlərinə başsağlığı verəm. Fətin timsanında da bütün şəhidlərə rəhmət diləyirəm. Qazilərimizə Allah şəfa versin. Bu qədər. Bundan sonraki, yəni, düzdür, Rüfətin yerini verə bilmərəm. Nəyin ki, mənə heç kim verə bilməz Rüfətin yerini. Amma sağlığından günümlə nasıl olmayaraq, yəni, ailəsinin qulluğundayam. Köməkliyim. Mən yenə də deyirəm, erkiklərim Rüfətin yanında heç nədir. Rüfət bizə görə canına keçir. Mənim ailəmə görə, mənim atama, anama, bazıma, hamımıza görə canına keçir. Biz sözlü bir şey edirsə, o heç nədir. Onu dilə gətirməyə də adamsam. Bir daha Allah rəhmət eləsin. Allah hamımızdan da razı olsun. Dostlarımız, qrup yoldaşlarımız, əsgər yoldaşlarımız pandemiya ilə əlaqədar yəni, gələ bilmədilər. Həm də çox. Yəni onların da adından başsağlığı verirəm. Çox sağ olun. Öz növbəmdə şəhərin qurt atasının anasına başsağlığı verirəm. Başınızı dik tutun deyirəm. Və biz hər birimiz sizin evladınızı o formadan da təsəvvür edin fikirləşəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Hamı çox sağ olun, sizdə minnətdarlığını bildirəm. Çox böyük. Düşürmüşsünüz. Tabi adımıza cəzazə versiydiniz. Yəni bu, biz Poladın, Polad Həşimovun doğum günündə iştirak edəndə anasına deyirəm, anam. O bizi elə dəvət elədi öz süfrəsinə. Siz də bizi öz süfrəmizə dəvət eləmişsiniz. Başımızı diş tutdu. O hətta böyük bir tort bişirmişdi oradakılara payladı ad günündə. Bax, o Poladlardan rüfətlər dünyaya gəldi, mübarizlərdən, mübarizlər, nə qədər baxın, bir mübarizlərimiz var. Bir gün bu rüfətlərdən də, bu körpü uşaqlar ki, bugün onlar haqqında şey edir, onlar dünyaya gələcək. O Türk şairinin bir sözü var, deyir, özümüzdən qoxdu bizim bağrımız, zülüm girdabında yandı bağrımız, hədəf taxtasına döndü bağrımız, alovlar sizdəsə, közü bizdədir, sizdəki ağrının özü bizdədir. İnanın ki, bu belədir. Yəni, biz hamımız, bunu çox çətindir sizə indi təsirini vermək. Əgər bizə icazə versəz, biz neçə vaxtı məscidlərdə dua edirdik ki, o torpaqlarımız düşmən tapdağından azad olsun, məscidlərimiz azad olsun. Çünki bu şəhidlərimiz bizim həm milli kimliyimiz, ərazi bütövlüyümüz bizə qaytardılar, həm də mənəvi kimliyimiz, o məscidlərimiz, o ziyarətçilərimiz, o qəbirlərimiz ki, orada idi.
dua elədik, Allah Taala bizim dualarımızı qəbul edir. Və biz arzu edirik ki, gedək bayaq müəllim dedi, Allah bildi mənim, bu Qubadlımızda, o rayonlarımızda, ziyarətçilərimizdə, pirlərimizdə bu şəhidlər üçün dua edək. Amma hər bir məqamdan uzaq bir məqam var, şəhidin məqamından uzaq məqam yoxdur. Mən istədim bir məscidimizin adından Kəbə evinin o maket hədiyyəsini sizə təqdim edeyim. Gedib orada sizlə biz Babu Rüfət balamız üçün dua edək. Onu bizdən qəbul edin inşallah. Gəlin bunu bizdən rəhmət olsun. Söyrəb, gəl. Gəl anam, sən gəl bura, bunu elə. Gəl mənim yanıma, gəl mənim. Gedə inşallah burada, elə bu şəhidlərimizlə oradan dua edək. Allah rəhmət eləsin, Allah səhv eləsin, Allah razı olsun. Biz sizlə fərq edirik, sizə təşəkkür edirik, minnətlarımızı edirik. İcra hakimiyyətinin nümayəndəsi çıxış eləyəndə də demişdi ki, gələcəyin övladları, rüfətlər yetişir və onların bir nümunəsi də Dəniz və Elgün balamızdır. Elgün, sən şeiri səsləndir, sonra da Dəniz qızım, sən yaxşı, mühaq yerə, möhkəm. Mühaq deyir, Türkiyə qanına yedə dağılmaz. İllər keçsin. Ya çekti de bitir. Şehirde durmaz. Aha düştüğünü yaz. Yüzüye yavaş yavaş. Abi çift kardeşi. Şehirde durmaz. Şimdi sen de dansın. Kime deyim derdimi? Kimle ağlayayım bala? Ben senin yokluğuna sine dağlayayım bala. Mənim tək yadigarım, heç görmədim toyunu. Öpərdim, oxşayardım qamətini, boyunu. Evim qaldı yəsiz, qanadlarım qırıldı. Bu vaxtsız gedişinə sinəm, bağrım yarıldı. Fələh əlin qırılsın, necə qıydım balama. O ki nurdu, işıqdı mənim kasıb dünyama. Şəhidlərin hamısına rəhmət bildiririk. Valideynləri qarşısında baş əyirik. Ananın əlindən öpürük, belə bir övlad böyüdürdü. Doğrudan da məktəbdə xüsusi yeri olan bir şagirdirdi. Həqiqətən də onun həm müəllimlər arasında, həm sinif yoldaşları arasında böyük hörməti var idi. Yəni biz belə bir şagird yetişdirdiyimizə görə fəxr edirik. Fəxr edirik ki, bu uşaq vətən uğrunda, torpaq uğrunda şəhid olub, ən yüksək zirvəyə ucalıb belə. Necə deyim, bütün analara səbir diləyirəm, onların qarşısında baş əyirəm ki, belə övlad böyüdürlər. Hət kimi, aqil kimi şagirdlər böyüdür, yetişdirmişik biz, biz də buna fəxr edirik. 44 günlük müharibə bizə çox şey öyrətdi və gənclərimizin birliyini öyrətdi bizə. Bundan əlavə prezidentimizə də təşəkkürümüzü bildiririk, Ali Baş Komandana ki, gəncləri öz arxasınca necə apardı, o necə bu müharibədə qalib gəldi, düşməni necə öz yerinə oturtdu, bunların hamısı biz üçün fəxirdir. Və bununla belə də aydın məsələdir, müharibə heç vaxt itkisiz başa gəlmir, mütləq müharibədə itki olur və şəhid verir müharibə edən tərəf, aydın məsələdir. Ona görə də bütün valideynlərə səbir diləyirəm, bütün şəhidlərə rəhmət diləyirəm, kollektiv adından, müəllimlər adından, hamısına rəhmət diləyirəm. Mən də demək istəyirəm ki, bütün şəhid analarının qarşısında baş əyirik. Təşəkkür edirik ki, yəni onlar bizim üçün belə bir övlad yetişdiriblər. Bugünkü gündə bizim başımızı aşağı etmədilər. Başımızı uca tutdular düşmənin qarşısında. Biz də məktəbimizin şəhidləri ilə fəxr edirik. Rüfət, Aqil şəhidimiz, yəni məktəbimizin dəyərli uşaqları olmuşlar. Məktəbin ictimai işlərində həmişə həvəslə hər şeyi yerinə getirmişlər. Yəni, düzdür, onlar deyirik şəhidlər, lakin onlar Allahın ən uca zirvəsindədirlər, onların ən uca dərgahındadırlar. Yəni, onlar da ölməyiblər, ən uca zirvədədirlər. Biz onlarla fəxr edirik. Nə qədər acı da olsa düzdür ana üçün. Amma yenə də onlar bizim başımızı uca tutdular. Fəxr edirik şəhidlərimizlə. Anaların da qarşısında baş əyirik.
Rüfət bizim fəxrimizdir. Mən də Rüfətə dərs demişəm. Yəni, çox ağlı, çox dərakəli. Yəni, öz yerini bilən uşaq idi. Ucalıb, uca yerlərdə. Allah rəhmət eləsin. Anasına da başsağlığı verir. Yəni, sınıqmasın da. Rüfət ən uca zirvələrdədir. Təşəkkür edirik, var olun, çox sağ olun. Sizin dərdini təşkil etmişsiniz. Biz də seminarlarımızı bildiririk. Ki bizim şagirdimizi belə dəyərləndirdiniz. Onun üçün belə bir tədbir təşkil etmişsiniz. Çox sağ olun. Biz də sizlərə təşəkkür edirik ki, övladı evdə valideyn yetişdirdiyi kimi məktəbdə də cəmiyyətə yararlı bir vətəndaş yetişdirən müəllimlər də sizin vəziyyətiniz böyükdür. Sizə də təşəkkür edirik və bu günləri Vətənim Azərbaycandır saytının baş redaktoru Kamra müəllim burada iştirak edir. Onun adından da ailəyə başsağlığı verirəm. Ruhu şad olsun deyir. Eyni zamanda Nöqtə qəzetinin baş redaktoru Tural müəllimə də təşəkkürümüzü bildiririk ki, o şəhidlərin təbliğində çox böyük dəstək olur. Qəzeti ümumilikdə demək olar şəhidlərimizə həsr olunub bu Nöqtə qəzeti. Və bura balacalarımızı dəvət edirəm Nuray, Leyla və Nurcan. Gəlsinlər, onlar da şeirlərini dilə gətirsinlər. Çaldım Qarabağda, düşünmədən canımı bağışladım torpağa. Evimin tək övladı, hara getdin ay bala? Necə qıydın ki, anan? Səns, dünyada sənsiz qala. Ay ana, çağırma, gələ bilmərəm. Əl açıb göz yaşımı silə bilmərəm. Ölmək istəsəm də ölə bilmərəm. Mən şəhid olmuşam, şəhidlər ölmür. Gül kimi açılıb, gül kimi soldun. Şimşək tək çaxıb, bulud tək doldun. Vətən torpağından düşmən qovdun. Düşmənə anlattım, vətən ölməz. Mən şəhid olmuşam, şəhidlər ölmür. Sənə dərd verirəm, dərdimi çəkmə. Qəbrim üstə gəlib, göz yaşı tökmə. Başını diş saxla, belini bükmə. Mən şəhid olmuşam, şəhidlər ölmür. Mən şəhid olmuşam, şəhidlər ölmür. Səndən küsmüşəm şəhər, bulutların ağlasın. Yollarını toz basıb, yağışların çağlasın. Balam yoxdur şəhərdə, küçələrim boş qalıb. Ömrümün yox mənası, cavan qəlbim qocalıb. Sən necə sevirdin ki, qorumadın balamı? Niyə viranə qoydun bu balaca dünyamı? Mənim kimim var idi rüfətimdən savayı? Göylər necə dözürsən, eşitmirsən harayı? Qaytar geri balamı, heç soyunu görmədi. Balam uçdu göylərə, bəs niyə mən ölmədim? Hələ nə yaşı vardı, məzar oldu qisməti. Sən de, necə daşıyım bu əbədi həsrəti? Təşəkkür edirəm hər birinizə. Çox sağ ol, yavaş-yavaş tədbirinizi yekunlaşdırın.